edirəm. Ona can sağlığı arzulayıram. Allah hər zaman, hər zaman prezident olaraq prezidentimizi övdən siz də onun arxası ilə gedək. Mən prezidentimizi az günü münasibətilə təbrik edirəm. Sizə də gəldiyiniz üçün təşəkkür edirəm. Hər birinizin gələn həyatları var olsun. Hər birinizə minnətdarım. Cənab prezident! Doğru günlərinizə! Sen bizim cuman yerimiz.